İnsanlar cəmiyyəti həmişə gözəl əxlaqlara muhtac. Şək qəbul qılmaydığına həqiqətlərdən biri şuki, dünyada insanlar toplaşıb yaşədığı qandaqlı bir cəmiyyət olmasın, onun əzələri gözəl əxlaqa bağlanmasdan, onların öz-ara bir-birini düşünüb, bir-birə yol qoyub və bir-birinlə həmkarlışib bəxtlik halda həyat keçirəsi və rəvaş dəpişi mümkün emas. Bundaq qalmasın mı rəvaş tapqan insanlar cəmiəti var deyə paraz qılsaq, o faqat maddi menfəətlər bilan bağlı olan həmkarlıqdır xalas. Bundaq cəmiyyət əzalarında maddi menfəət bağlılığından başqa uluq var fəzilətlər olmağanda, onların ağıbəti çuqum kırısqı yüz tutudu. Çünki hər qanak bir cəmiyyətin sağlam olması üçün ən addi tələb əzalar oturursələr ki, ortaq inanc və bu inanc niyyərdə qoymaydığım əminlikdən ibarət gözəl əxlaqdır. Gözəl əxlaq insani və ictimai zəruriyyət bulub dünyada heç qanak bir cəmiyyət onundan bihajat ola bilməyib. Ахлақ бузулған хаман хар хыл кирзислар баш көрттурлағалықда шек ёк. Шаирлардан амиры диген унванғы сазавар болған мисырлық шаир Ахмад Шавгий мундахтап ясған. Ахлақ билан хар милат раваж данип давам итар. Айрылғалар ахлақтын заваллықта ёкап китар. Расчылықтын ибарат гюзэл ахлақ өгім сүрміген бір джамияттан, kişilərdə həq hüquqlarının qoğdilişiqa, ilimpən, maarib və yığılıq xəbərlərinin rastıqıq işənç bolamdı. İşənçdən ibarət güzəl əxlaqdın nisivisi bulmağan bir cəmiyyət kişilərdə öz ara həmqarlıq, muqumlıq, xatır cəmliknin misallarını tapqılı bulamdı. Arısı birlik, inaqlıq, Öz ara söğü muhabbet bulmağın bir millet, kandağ mı parlağ kilecek kuralışsın? Özünün hakkın tələb kiliş yolda düşmanlarga ve zalimlarga karşı şica et, korkmaz iradı bulmağın bir millet, kandağ mı asar etdin kutulu alışsın? Özünün oylaydığan,

Qorqutuş və təhdidlər bilən ərs qılışının tosulğanlar yanıl özür bilən nahaqsızlıqlarını qılıb verdi. Bu hazırkı dünyadakı aşkar reallıq olub, həm adam onu yaxşı bilidun. Əxlaq bəzilə insanın qədir-qimatını bəlgiləyidun. Çünki əxlaq bəzilə hər qandaş bir millət xalqları içində yemirilməz tutqu bulub Уларның ictimai münasibәтlerini баглап турдыган ассас халкыдыр. Бу халкының бер шәхси юкылышы яки үзүлеп китше белән шу шәхсинең умум белән булган аلاقсы бүтәннән югалган ва үзүлгән булды. Буның го мисал алдыган булсак, беренче. Гөзел ахлаклардын расчылыкны алайлы Rus cinniq cəmiyyətdəki hər bir şəxsinin ijtimai münasibətini başqalarla bağlayıb turduğun ən mühim halqalardan biri olub. Məzkur şəxsinin müəmmələ, əmanət, vədə, kilşim, xəbər və qəvə məlumat qatarlığı mövzularda sözlüklərini kişilərin nəzərdə inanclıqə yiyə qılıb turduğun əsas nöqtüdür.

Бишэг игэр күннәр килеп, башкаларга дәрд төксә, яки ярдәм сорса, униңга төсәллик бәрмәй диған, ярдәм кылмай диған, хәтта уни башкаларга яхшы дип тәрипле, тәриплемәй диған булып калды. Чөнки, бу адам ялғанчылыгы белән тунылып калгандан кин, кишләр униң рас сөзлеге ишенмәй булып калды. nəticədə o adam cəmiyyət yitim qalğanlıqdan rohi əzablarını yetmiş çəkəndən sonra qayın qeyrəndəşlərinin nəzərində etibar yox birə ayınıb qaldı. Bu vaxt mundaq bir hekayə var. Çoxçaqla şıqadətlənib qalğan bir adam keçis qatlı hesab getkən olub, içkilə su tapa bilməbdi. Şunu ilə o övüşə çıxıb məhəllə əhlin çaqırıb, "Ot getdi, tizkinlər, su ilib gəninlər" deyib Var qarabdı. Həm əbirlikdə çişlək çöğündürgə su doldurğan halda tizdin yetib gəbdi. Ular qorğudak bolsa, yiliq adamın öyü də ottən heç əsər yoxmuş. Bununğa heyran bolğan məhəll məhəllə əhli: "Qını ot görməyibatamızğo!" dep o adamğa sual qoyubdu. Adam sözü kül qarışdırıb bu ussuzluqnun od dey qorxuqmu qoydırıb atgan idi. Keçə idisəm uyumdan suta palmadım. Şon silərni çağıran demdəb cavab veribdi. Mahalla əhlidən bəssi onun bıçaq çıxığı külğan, bəss onunı malamət qılğan halda qayıtıp getibdi. Yəni Yana bir günə yiliq adam bu yalanı qayıdı təkrarlabdı. Bu vaxt bütün mahalla əhli onunə lənət oxub qayıtıpdı. Bir günə bu adamın öyə rastə ilə öt getgan olub Adam ögüstüyə çıxıb çıxı bar avozi ilə məhəllə xalqının yardım sorabdı. Var qarabdı. Hətta sözünün rəstliyin isbatlaş üçün yığılıp məbiy qıbdı. Heç kim onunğa yardımğa gəlməbdi. Şunun bilan yiliq adam odtu kuyub ölübdi. Başlanğıc məktəblərdə səq ki də ki yalğanç padıcı balanın böyür kəldigən hikayəsi həməylə biləmiz gə. 2-ci go'zal axloqlardin ishonchilik bo'lish yoki omonatdorlikni olayli ishonch jamiyatga har bir shaxsning ijtimoiy munosabati boshqalar bilan bog'lab turdigan eng muhim halqlardan biri bo'lib kishilarning unin pul mollarni sir asrorlarni gap so'zlarni va har qanday qimmatli narsalarni ishkillanmasdan topshira Xalqın onun ümummün işlərə münasibətlik, mühüm rollara, vəzifəyə yoki mənsəbə təyinlişigə tərətkə bildiğən əsaslı nöqtədür. Qandaşla bir şəxsəki inancçılıq buluşdğun ibarət bu əxlaqi fəzilət yoqalğan yoki zəyifləşkən həmən o şəxsi cəmiyyət əzərlə ilə əzəllər bilan bağlaq turğan halqa üzülüb getkən boldu. shuning bilan kishilar unga ishonch qilmaydigan bo'lib qoldida moddiy va ma'naviy hech qandaq bir omonatni unin endi qo'yolmaydigan umumin manfaatiga munosabatlik qanaq bir ishqa uni tayinlashdan hazar aylaydigan va unndan yiroq turadigan uni boshqalarga yaxshi ta'riflamaydigan bo'lib qoldi chunki bundaq odam ishonchsizlik nom bilan birlaqqetim xalqning igzigi chiqib qolishi bilan xalqning o'ziga bo'lgan ishonchisini tamoman yo'qotgan bo'ludi Şunodayın ki, kishlər onun işənməyidğan olub qaldı. Nəticədə o adam qəum qeyrindaşları içində şənsiz adam olub qalğanlıqdan kishlər arasında etibarsız həyat keçirüşə məhkum puldu. 3. Gözəl əxlaqlardan ippət nalaydı. İppət jamiyatdiki har bir shaxsning ijtimoiy munosibatini boshqalar bilan bog'lab turadigan muhim xalqilardan biri bo'lib ippatdan iborat bu fazilat soyisida kishilar uning yinida ornu musrni omonat qo'yaolaydu qo'shnisi xotin qizlarni una ishonch qilib topshiraolaydu qisqisi ippat arni ayolini una xiyonat qilmaydianliqidin ayolni enig Onun qhiyanət qı qilmaydığanlığından tamaman xotirjam qildıgan narsadır. Chunki hıffətli ayol erining ishonçsizi qhiyanət qilib, boshqa bir er bilan g'ayri normal munosibət qilmaydi. Boshqalar bilan muhabbat hikoyasini boshlamaydi. Hıffətli erim şundaq. Kishilarda hıffatdan iborat bu go'zal axloq bo'lmasa edi, bugünkü baxtli oilalar borliq kelmagan. baxtsizlik hamma oilalarda o'rtoqlashgan bo'lar edi qandoqli bir shaxski ippatdan iborat bu axloqiy fazilat yo'qolgan yoki zaiflashganda u shaxsni jamiyat a'zolari bilan bog'lab turgan anmialoqa uzilib ketgan bo'ldi shunin bilan kishilar bundaq odamga ishonch qilmaydigan or numuslarni unudan qochiradigan bo'lib qoldida xaliq ichida numussiz odam stili buzuq odam bo'lib o'tirg'i chiqib qolgandan keyin u qadrsiz kishilar xolamaydigan odam bo'lib qoldu mundaq odamning qo'ldan qavm qarindoshlarni zolimlarga siti etish vatanga xiyonat qilish qatorli ho xiyonat turlarining hammasi kelmaydudi kimishindu chunki u xiyonatchiligi bilan tunilib qolgan odam emasmi yuqorqi misollarga adolat haqqoniylik sehiylik vafodorlik Yardəm söyərlik, səvrçanlıq, kamtarlıq, qatarlıq, gözəl axlaqlarının hamısının qiyas qılışğı buludu. Müslümanların düşmənləri dəstləb bilvalğa həqiqət. Öz vaxtında müsəlmanları müstəmlik qılmaqçı olğanlar müsəlmanlardakı Müslümanların dünyatki nəpsə və küçüq qüvvə cihadiki üstünlük içdəb turalmaganlar və İslam diniga düşməllik mövqesində bolganlar ən dəsləp səzgən həqiqət müslümanlardiki İslam əxlaqının gücü boldi. Demək, köp sandakı müsəlman öz ürdə bolğan qımmətli cəvhərini tunumğan bolsunmu, onların düşmənləri bu cəvhərinin qımmətini tunub yetkən və müsəlmanları boyunduruşunun yolu aldı bilən onlardakı İslam əxlaqından ibarət bu qımmətli cəvhərini şirkləşdirib, andını yoxutub daşışdığının cazimləşdirən. Onlar İslam əxlaqına mündoq bir qanc tərəfdən hücum qılğan. Birinci Din düşmənləri müsəlmanlardakı əxlaq mənbəyi Allahqa və qiyamət gününə iman gətirüş əqidəsiklərini biləndən kin, bar gücü ilə müsəlmanlar arasına xudasızlıq ideyasını tarqıtışa girişdi. Şunu ilə bu düşmənlərin vasitəsilə öttür əsrlərdə Avropadakı çirkləşmiş xristiançılıq çirkavlarının çir çir hakimiyyətindən qutuluş üçün eyni vaxtdakı Avropa siyaniyləri bilib bilməy götürüb çıxan sekulyarizm Ateizm iqlimləri İslam dünyasına daxil olmaq başladı. 2. Din düşmənləri İslam dininin əsas mənbələri olan Qurani-Kərim Qur və hadis şəriflərini müsəlmanların doğru yoxund uşunub, şübu buyca iş görüşü onları iymani güc qüvvət bilan ozuqlandırdıqlarını biləndən kəyin Qurani-Kərim və hadis şəriflərinin mənasını yaman qaraçlar bilan özgərtməyə Bilimlərini tədir şişək, payda, qatarlıq, Üçüncü, qüvvət, olğan, İslam bilimlərini təərrüf düşəndürüş, əqida məsələlərdə şək meydana qılış qətarlıq cinayətlərini ötküzdü. 3-cü Din düşmənləri müsəlmanlardakı küç qüvvət mənbəyi olan İslam əxlaqını yox tutmuşluq məsəlini həll etdiklərini və gözlədiyi armanlara yetidiklərini cəzm qılğındandən kin, barlığ vasitələrini qollunub müsəlmanların əxlaqını Bu yolda ular qah musulman yaşlarının şehvani qılıqlarga ündəş, qah pulmalğın məbtun qılış, qah Avropa cəmiət cəmiətini ular üçün ülvə qılıb görürüstüb, onları qayıl qılış qatarlıq vasitələrinin hamısını qollanday. Müstəmlikçilərin nutqlarından nəmunələr. 1-ci yigirmanchi asirning boshlirida arab dunyosiga xristian din tarqutquchilarni avatish komiitinin boshqi doktor samoil zuvaymir -Zu -Zu 1935 ming to'qqiz yuz o'ttiz beshinchi yili bahrayinda chaqirilgan xristian davatchilar qurultiyida mundaq deb so'zlagan silarning islom davlatlardagi vazifanglar musulmonlarni xristian diniga kirgizish emas chunki munday qilish ularni hidoyatga boshig'anliq va ularga yaxshilik qilganliq bo'lib sanaldi sizlarning vazifanglar musulmonlarni islom dinidan chiqirib alloh bilan aloqasi uzilgan millatlarning yiqilmasqi tayanchisi bo'lgan axloq bilan vidolashgan mahluqlarga aylandirib qo'yishdir shunda qilganilar sizlar vazifanglarni sharaflik ado qilgan va islom davlatlarini mustamlik qilish qo'shining bayraqdorlardin bo'lislar sizlarning yuz yildan beri davom qilib kelayotgan bu vazifanglarga muborak bo'lsin ikkinchisi fransiyalik xristian dini tashviqotchisi 1922 ming yilda fransiya qo'shinlarining arab ali mamlakatlarni mustamniki qilish oldini bergan ta'limotida mundaq degan sizlarning oldin qishinglar oila a'zolarini bir biriga dushman qilish bo'lsin axloqni ulardan yiltizi bilan ilib tashlanglar Çünki insanın nəpsi ailə bağlılıqlarını üzüb təşəşqə və haram işlərə yaxınlıq qmayilidir. Qovaq xallarda gəps edib oturub vaxt keçirməyi ailə məsuliyyətini ada qılışdan əfzal görürdü. 2-ci. Karl Marks bilən İngilis eilan qılğan kommunizm xitabnamısında mundaq deyilən. Əxlaq və din deyilənlərin hamısı pur Буржу азиянан хиялдар болу, бұларның арқысыга буржу азларынан мәнбәтлері йошырын